Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Saray qəsəbəsində 3 nömrəli məktəbə 150 metr məsafədə aşağısı qaraj, yuxarısı 3 otaq, torpağın və evin çıxarışı olan ipotekaya tam yararlı 2 maşınlıq qarajı var. Mərtəbə arası beton monatlı, super keyfiyyətdə tikilmiş əla həyət evi çəkib sizə təqdim edirəm. Qeyd edim ki, evlər sarayda 3 nömrəli məktəbə yaxın bir məsafədə yerləşir. Saray postuna çatmamış yolun sağ istiqamətində əsas Bakı-Sumqayıt magistral yoldan hardasa 200-250 metr məsafədə yerləşir. Yerləşməyi çox əladır. Adamı burada külək aparır. Çox sərin bir yerdir, əla bir yerdir. Qiymət isə çox super bir qiymətdir. Deməli, ikinci mərtəbəyə qalxırıq. Geniş bir mətbəx. Dörd bir tərəfi qoşa daşla tikilib. Bütün pəncərələrin qarşısı açıqdır. Otaqların genişliyi əladır. Bir yataq otağı, sanuzel, ikinci yataq otağı, hol hissəsi və qonaq otağı. Hörmətli izləyicilər, bu evin satış qiyməti 90 min manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olunacaq. Əlavə sual olarsa bizim qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.